Bişkekdə Müstəqil Dövlətlər Birliyinə üzv ölkələrin Təhlükəsizlik və Xüsusi Xidmət Orqanları Rəhbərləri Şurasının 54-cü iclası keçirilib. Tədbirdə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General-polkovnik Əli Nağıyev iştirak edib. Beynəlxalq terrorçuluqla və dini ekstremizmlə mübarizə sahəsində məlumat mübadiləsinin aparılması iclasın gündəliyində duran əsas məsələlərdən olub. Tədbirdə dünyanın geosiyasi müstəvidə müşahidə olunan gərginliklərin, mürəkkəb və ziddiyyətli proseslər fonunda beynəlxalq təhlükəsizlik sisteminin yeni təhdidləri, terror riski məsələləri müzakirə olunub. Həmçinin Müstəqil Dövlətlər Birliyi məkanında kəşfiyyat pozuculuq fəaliyyəti, transmilli mütəşəkkil cinayətkarlıq, insan alveri, narkotik vasitələrin və psixotrop maddələrin qaçaqmalçılığı kimi mövzularda birgə effektiv mübarizənin aparılmasının zərurliyinə də toxunulub.